Bəzən yol da bir tarixə çevrilir. Paytaxtda elə yollar var. Daş döşəmələrlə uzun illərdir şəhərin gözəlliyinə gözəllik qatır. Təbii ki, həyatda heç nə ömürlük deyil. O daş döşəmələrin bəziləri də sıradan çıxır. Qəribədir ki, daş döşəmələr dağıldıqca bərpa etməyə əvəzinə yerinə asfaltla yamaq vurulur. Nə gözəllik qalır, nə özəllik. Niyə belə edirlər? Özündə yaxın keçmişi yaşadan yolu niyə daha da korlayırlar? Aidiyyatı qurum bunu nə ilə izah edir? Əməkdaşımız Aytac Babayeva mövzunu ətraflı araşdırıb izləyək. İşlək küçələrindən birindəyik. Söhbət Nəsimi rayon Füzuli küçəsindən gedir. Küçənin bir hissəsi qəmbərdaşlarla, digər hissəsi isə bu cür asfalt örtüyü ilə örtülüb. Zamanla sıradan çıxan qəmbərdaşları yenisi ilə əvəzlənmək yerinə bu cür yamaq şəkildə asfalt örtüyü vurulub. Yolun daş döşəmələrin dağıldığı hissələrinin bu formada bərpası vizual olaraq yaxşı görünmədiyi kimi, hərəkət iştirakçılarına da əlavə çətinlik yaradır. İstəyir qəmbər daşı döşəsinlər, istəyir asfalt döşəsinlər, döşürlər döşəsinlər, əramız salamat döşəsində ki, qəşək olsun. Seredok dağılır da, maşın rezinləri xarab olur. Tez-tez mi istifadə edirsiniz bax bu yolda? Bəli, bəli, tez-tez söylüyor yolda. Ona görə də problemlərlə üzləşir. Problem olur, bəli. Əslində bu daş yaxşıdır, prosto yaxşı düzələr. Çuxurlar əmələ gəlir, yağışdan sonra dağılır. O ki, iş görürlər, təzədən yerini düzəldə bilmirlər. Yəni, yaxşı düzəltsələr, bəlkə çuxurlar olmaz. Yağışdan sonra həmişə bərbat günə qalır. Maşının bütün pirdokundan ses gəlir də, istər-istəməz yağmalar var burada. Yəni, çox bərbat verir. Məsələ ilə bağlı Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat katibi Anar Nəcəfli bildirdi ki, sözü gedən yolun əsaslı şəkildə təmiri nəzərdə tutulur. Artıq həmin ərazidə, belə demək olarsa, həmin daşlar istismar müddətini başa vurub, müəyyən hissələrdə qopmalar, dağılmalar müşahidə olunur. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi olaraq biz həmin ərazidə müvəqqəti olaraq cari təmir işləri həyata keçiririk. Bununla bağlı biz aidiyyət üzrə müraciət etmişik ki, həmin ərazilərdə əsaslı şəkildə təmir işlərin icra olunsun və artıq yaxın müddət ərzində həmin müraciət əsasında ərazidə yenidən qurma işlərinin aparılması nəzərdə tutulur. Yolda dağılan daş örtüklərin əvəzinə asfaltla yamaq vurulmasına gəlincə, Anar Nəcəfli qeyd etdi ki, agentliyin balansında həmin daş örtüklərindən yoxdur. Bu səbəbdən daş örtükləri ilə bərpa işləri aparılmır. Aytac Babayeva, Samir Göylərli, Əziz Əzizov, ATV Xəbər.